Salam aleyküm hürmetli dinleyiciler. Bildiğiniz gibi biz sizinle mühasibə çözünü öğrenmen ve öğretmenin 4 esas kaydası üzere video dersler keçdik. Ve hemen derslerin sonunda bizde böyle bir sınav balansı alınmıştı. Bugünkü dersimiz ise sınav balansında maliye hesabatlarına olacaktır. Böyle ki birçok sayı dinleyicilerin talebini nezara alarak bu dersin de hazırlanması kararına geldik. Ona göre de baxaq, bir nəzər yetirək sonuncu sınaq balansımıza. Gördüyünüz kimi biz 220-ci hesabda bank hesabında 900 manat və 111 avadanlıqlar hesabında 500 manat, cəmi aktivlərimiz 1400 manat edir və 531 nömrəli hesabda isə kreditor borcu 500 manat, əmək haqqı öhdəliyi 300 manat, nizamlama kapitalı 200 manat və əmək haqqı xərci minus 300, xidmətdən gəlir 800, dividend isə 100'dür. Biz bundan əvvəlki dərslərdə qeyd elədiyimiz kimi, xərc və dividend elə bir hesablardır ki, bunlar sınaq balansında kreditdə yazılıqda mənfi kimi, debetdə yazılıqda müsbət kimi yazacağıq. Yəni, bu daxili bir proseduradır. Sadəcə, biz əgər bunları müsbət debetdə yazsaydıq, o zaman aktivlər şişimiz olacaqdır. Burada alınan 1400 manat isə bizim sonda balans hesabatımızla bərabər olacaqdır. Və beləliklə, baxaq görək bu sınaq balansında maliyyə hesabatlarına hansı mərhələlər üzrə keçid edəcəyik. Belə ki, sınaq balansında maliyyə hesabatlarına keçid aşağıdakı mərhələlər üzrə olacaqdır. Biz bundan birinci mənfəət və zərərlər haqqında hesabatı hazırlayacağıq. Sonra ikinci, biz kapitalda dəyişikliklər haqqında hesabatı hazırlayacağıq. Üçüncü, biz balans hesabatını hazırlayacağıq. Dördüncü, pul vəsaitlərinin hərəkəti haqqında hesaba və 5-ci isə izahlı qeydlər hazırlanacaqdır. Qeyd edək ki, biz bu dərsdə ancaq bu 3 hesabat haqqında danışacaq. Çünki bu hesabatların özü ayrıca daha geniş olduğuna görə bunlar üçün ayrıca bir dərs tələb olunur. Ona görə də biz əsasən 3 hesabatın hazırlanmasına baxacaq. Beləliklə, gəlin birinci mənfəət və zərər haqqında hesabatın hazırlanmasına baxaq. Qeyd edək ki, mənfəət zərər haqqında hesabat hesabatlar içərisində ən sadə bir hesabatdır. Həm formaca, həm tərkibindəki elementlərə görə. Və biz əvvəlki dərslərdə demişdik ki, mənfəət zərərə 600 və 700-lərlə olan hesablar ancaq gedəcəkdir, orada daxil ediləcəkdir. Və belə ki, sadə bir formada mənfəət zərər haqqında hesabatın formasını çəkək. Burada 3 bölmədən ibarətdir hesabat. Gəlirlər, sonra xərclər və mənfəət. Və əlbəttə ki, gəlirdən xərci çıxanda mənfəət alınır. Ona görə yazırıq, gəlir çıxılsın xərc, mənfəət verəcək bizə. Baxaq görək, bizim bu gəlirlərdən sınaq balansında hansı maddələrimiz vardır. Gördüyünüz ki, burada 621-də yalnız bir dənə xidmətdən gəlir var. Ona görə burada yazırıq, xidmətdən gəlir. Məbləğ nə qədərdir? Məbləğ 800 manatdır. Və digər gəlirlərimiz, yəni ola bilərdi ki, bizim sınaq balansında başqa gəlirlərimiz də olardı. Məsələn, deyək ki, 631 nömrəli hesabda və s. Bunlarda olmadığı üçün biz bunu 0 yazırıq. Və cəmi gəlirlərimiz əlbəttə ki, 800 olacaqdır. Və indi isə keçək xərclərə. Xərclər dediyimiz kimi 700-lərə baxırıq. Bizdə ancaq 721-də bir dənə hesab var. O da adı əmək haqqı xərci hesabıdır ki, nə qədərdir məbləğ? Gördüyümüz kimi 300 manatdır. Və başqa xərclər olmadığına görə, yəni 700-dən başlayan digər xərclər olmadığına görə biz bura 0 yazırıq. Cəmi xərclərimiz də əlbəttə ki, 300 eləyəcəkdir. Və gəlirlərdən xərclər çıxdıqdan sonra isə qalacaq mənfəət 800 çıxsın, 300 eləyəcək 500 manat. Və burada sual ola bilər ki, dividend burada əks olunur yoxsa yox? Əlbəttə ki, dividend hesabı, 344 nömrəli hesabı burada əks olunmayacaq. Biz bunu kapitala dəyişiklər haqqında hesabatda göstərəcəyik. O beləliklə, hörmətli izləyicilər, gördüyünüz kimi mənfəət zərərin forması belədir və bu hesabatın sınaq balansının əsasında hazırlanan ən sadə hesabat bundan ibarətdir. Və indi isə keçək kapitala dəyişiklik hesabatına. Sadəcə, burada opsiya hesabata keçməmişdən qabaq, siz bu rəqəmi yadda saxlamağı unutmayın. Çünki bu rəqəm bizə
bize kapitalda değişikler hakkında hesabatta lazım gelecek. Ona göre biz bu formanı silirik. Bunu keçek kapitalda değişikler hakkında hesabata. Kapitalda değişikler hakkında hesabat adından da göründüğü kimi müəssisənin su vəsaitlərində dəyişikliklər əks etdirir. Bunun bir neçə müxtəlif forma üzərində işləyə bilərik. Bu günlər praktikada ən çox istifadə olunan formanın daha sadələşmiş formasını biz sizə göstərəcəyik. Belə ki, burada nizamnamə kapitalı bölüşdürülməmiş mənfəət və yekun. Yekun. Deməli, və bura kapital dəyişikliklər haqqında hesabatın birinci hissəsində. Bura deməli, birinci olaraq ilin əvvəlinə qalıqları yazacağıq. İlin əvvəlinə qalıq. Və buradan gördüyümüz kimi bizim ilin əvvəlində heç bir qalığımız yoxdur. Məhz bu qalıqlarına görə yazdıq ki, bizim bu müəssisəmiz yeni başlayan müəssisə olduğu üçün İlin əvvəlində hesabların heç bir qalığı yox idi. Qeyd edək ki, əgər ilin əvvəlində kapital maddələrində, məsələn, nizamnamə kapitalında və yaxud da bölüşdürülməmiş mənfəətdə hər hansı bir maddə olsaydı, onlar birinci növbədə bura yazılacaqdır. Məsələn, indi bizdə olmadığına görə, baxırıq, nizamnamə kapitalının qalığı yoxdur. Ona görə bura 0 yazırıq, bölüşdürülməmiş mənfəətdə 0 olduğu üçün yekun olacaq 0. İkinci isə, deməli, ikinci bəd il ərzində, deməli, kapitalda artmanı ifadə edir. Ona görə buna da yazırıq ki, İl ərzində kapital qoyuluşu. Və baxırıq ki, il ərzində bizdə kapital qoyuluşu olub, bu nizamlama kapitalına qoyuluşu olub, bəli 200 manat. Bəli, bu da dövrə cədvəli ola bilər. O dövrə cədvəli baxdıqda biz yenə o rəqəmi görəcəyik. 200 manat ümumilikdə nizamlama kapitalında artma var. Ona görə nizamlama kapitalını yazırıq 200 manat artma. Və bölüşdürməmiş mənfəət də burada görsənmir. İl ərzində üçün bölüşdürməmiş mənfəət artıq növbəti bənddə biz bunu ifadə edəcəyik. Və bölüşdürmək mənfəəti heç bir şey yazmıyor ki, yekun 200 manat olacaq. Üçüncü isə il ərzində xalis mənfəət. Yəni, il ərzində ərdəmiş mənfəəti qeyd eləməliyik. Bunu yazarkən biz nizamlama kapitalını işinə yazmırıq, ancaq bölüşdürməmiş mənfəəti ayrı olan mənfəət. Bayaq dediyimiz kimi, mənfəət zərərinin yekunu bizdə nə qədər alınmışdı? İşarələnmiş 500 rəqəmini gətirib buraya qoyuruq. Deməli, bu rəqəm mənfəət zərərdə alınan mənfəəti ifadə edir. Yekun olacaqdır 500 azeri. Və dördüncü isə il ərzində dividend. Yəni, qısaca dividend yazırıq burada. Yəni, dividend çıxarışı. İl ərzində dividend nə qədər olmuşdur bizdə? Bunun üçün sınaq balansına baxırıq. Görürük ki, 344 manat hesabda 100 manat vardır. Nizamlama kapitalında burada heç nə yazılmır. Ancaq burada mənfi 100 kimi ifadə olunacaq. Bunun cəmi burada qeyd olunur. Mənfi 100 kimi ifadə olunur. Və 5-ci bənd isə artıq yekun, yəni ilin sonuna qalıqları qeyd edəcəyik. İlin sonuna qalıqlar. Təbii ki, bu şəkildə cəmləyəcəyik bunu. 0 üstə gəlir 200, elədi cəmi 200 və bunu da cəmləyəndə bu eləyəcək 400 və bunu cəmləyəndə 600 çıxaq 100 eləyəcək nə qədər? Deməli, 700 çıxılsın 100, 600. Və biz bu rəqəmləri istər bunu bu şəkildə toplayaq, istər bu şəkildə toplayaq, biz bu 600 rəqəmini alacaq. O beləliklə, biz kapitalda dəyişikliyin də sadə bir yığcam formasını hazırlamış olduq. Qeyd edək ki, kapitalda biz ancaq 2 dənə maddədən istifadə edirik. Bunun səbəbi odur ki, biz misalımızda 2 dənə cəmi kapital elementindən istifadə edəcəyik. Ola bilərdir ki, burada yenidən qiymətləndirmə üzrə ehtiyat olsun, əlavə ehtiyat kapital olsun, məzənnə fərqləri olsun, sonra emisiya gəlir olsun. Bunlar olduqca bu genişlənəcəkdir. Yəni, məntiqini biz sadəcə izah etməyə çalışdıq ki, kapitalda dəyişikliyin məntiqi, bax, bu sadə formadan ibarətdir. İlin əvvəlində sərmayə nə qədər olub müəssisənin, il ərzində sərmayədə yalnız kapitala tərəf, nizamlama kapitalında artma, il ərzində mənfəət, bölüşdürülmüş mənfəətdə artma, il ərzində azalma, yəni dividend olaraq azalma baş verir və yaxud da çıxarışı ola bilər və nəhayət ilin sonuna yekun kapital 200, bölüşdürülmüş mənfəət 400, cəmi 600 edir. İndi isə gəlin, üçüncü hesabatımızın tərtibatına baxaq. O hesabatı tərtib edərkən, yəni balans hesabatını tərtib edərkən bu rəqəmləri yaddan çıxartmıyor. Hansı rəqəmləri? Nizamlama kapitalının sonunda alınan cəmi nizamlama kapitalı və bölüşdürülmüş mənfəətinin yekunu 400-ü bunu unutmuruq. Çünki biz balansın kapital hissəsində bu iki rəqəmi oraya daşıyacaq. Və belə bu
sen pozunu kurmaktan neyse ben başlayalım balans hesabatını tertip elemeye. Balans hesabatı, qeyd edelim ki balans hesabatını uzununa da tertip edebiliriz, eyninə de tertip edebiliriz. Biz burada yerini kısa olduğu için eyninə tertip edeceğiz. Belə ki, sol tarafta aktivleri yazacağım. Aktivler. Sağ tarafta ise kapital, kapital ve öhdəlikler yazacağız. Öhdəlikler. Ve elbette ki, balans hesabatı, elə bir hesabatdır ki, bundan evvelki hesabatlar kimi, biz istesek 2 ilin rəqəmi de ifadə edilirdi, ama bizde burada bir tane ilin rəqəmi var diye, ancak bir ilin rəqəmi, evvelkiler sıfır olduğu için evvelkileri götürmeyecek, ancak cari ilin rəqəmlerini istifadə edəcək. Aktivler demeli iki hissedən ibarətdir. Birinci isə uzun müddətli aktivler, uzun müddətli aktivler və ikinci isə bundan qeyd edirik, qısa müddətli aktivler. Qısa müddətli aktivler. Və kapital isə, kapital hissəni uzun və qısaya bölünmür, sadəcə kapitalda iki dənə maddə öz əksini tapır. Yəni, kapitalda təbii ki, maddələr sayı çox ola bilər. Yəni, ümumiyyük götürdükdə kapitalda 5 dənə element vardır. Bunlardan biz ancaq ikisini yazacağıq. Bunlar nizamnamə, kapitalı bir də bölüşdürülməmiş mənfəətdir. Bayaqçını xatırlasaq, kapitalı dəyişiklər hesabatının sonunda olan oraya həmin rəqəmləri biz buraya gətirəcəyik. Yəni, məbləğ hissədə. Məbləğ hissədə. Burada məbləğ qeyd edirik. Və baxırıq sınaq balansımıza. Sınaq balansında uzun müddətli aktivlər 100 ilə başlayır. 100 ilə. Və 100 ilə başlayanların içərisində biz burada görürük ki, ancaq 111 nömrəli hesabda qalıq vardır. Məsələn, bizdə balansda 10 nömrəli bölmə hissəsində bizdə qeyri-maddi aktivlər var. Qeyri-maddi aktivlər var. Bizdə qeyri-maddi aktivlər olmadığına görə, yəni 101 ilə başlayan hesab olmadığına görə, bunun qabağını 0 yazırıq. Çünki bu vacib maddi olduğu üçün onu yazdık ki, yəni xatırımızda həmişə saxlayaq. Sonra 11-ci bölmə var balansda. Bunun adı olur torpaq, tikili, avadanlıqlar. Torpaq, tikili və avadanlıqlar. Biz buna tetrad edə bilərik baş hərflərini. Bəli, əlbəttə ki, bizdə 11 nömrəli bölmədə var avadanlıqlar. Avadanlıqlar yekununa qədərdir 500 manatı. Biz 500 manatı məbləğ hissəyə daxil edirik. Və bundan sonra bizdə ola bilər ki, 12, 13, 14-cü bölmələr, yəni uzun müddətli aktivlərlə bağlı digər bölmələr, məsələn, təbii resurslardır, daşınmaz əmlak investisiyalar və s. onlar da ola bilər. Əgər sınaq olan o rəqəmlər varsa, uyğun olaraq onları da gətirəcəyik. Və bizdə artıq gördüyümüz kimi 100 ilə başlayan 111 olmadığına görə, bura yazırıq cəmi uzun müddətli aktivlər. Eləyəcə 0 üstə gəl 500, cəmi 500 manat elədir. Və indi seçəcək, qısa müddətli aktivləri yazaq. Bunu da ifadə çəkirik. Qısa müddətli aktivlər. Qısa müddətli aktivlər 200-dən başlayır balans hesabatında. Yəni 20 nömrəli bölmədən başlayır. Bizdə deməli 20 nömrəli bölmədə gördüyümüz kimi qısa müddətli aktivlərdən bank hesabı var. Məsələn, ehtiyatlar hesabı var ki, o bizdə burada yoxdur. Balansda vacib elementlərdən biri də 20 nömrəli ehtiyatlar bölməsidir. Ehtiyatlar. Ehtiyatların içərisində nələr daxildir? Ehtiyatların içərisində mal materialı ehtiyatları, sonra hazır məhsul, istehsalat ehtiyatları və digər satılıq mallar daxildir. Hansı ki, bizdə burada heç bir olmayıb, ona görə biz buna heç nə yazmırıq, cəm olacaq, sıfır olacaq. Və 21 nömrəli bölmədə isə debitor borclardır. Qısa müddətli debitor borcları. Baxaq görə bizdə debitor borcları varmı? Gördüyümüz kimi burada bizə yenə debitor borcları olmadığı üçün biz bunu da yenə 0 yazırıq. Və nəhayət 23-cü bölmədə, daha doğrusu 22-ci bölmədə, 22-ci bölmədə pul vəsaitləri bölməsində bizdə bank hesabı var. Pul vəsaitləri bölməsində bank hesabının məbləği 900 olduğu üçün biz bura 900 yazırıq. Və gördüyümüz kimi aktivlər artıq daha yoxdur. Cəmi bizdə 2 dənə aktiv var idi, onu da qeyd elədik. Və cəmi qısa müddətli aktivləri yazırıq. Cəmi qısa müddətli aktivlər. 500 üstə gələk. 900
cəmi qısa müddətli aktivlərimizə eləcə cəmi 900, bu 500 cəmi uzun müddətli aktiva aiddir. Və 500 ilə 900 topladıqda isə biz cəmi aktivləri alacaq. Cəmi aktivlər 500 üstə gələk 900 eləyəcək 1400. Və beləliklə balansın aktiv hissəsini tərtib etmiş olduq. Və indi isə keçək balansın pasiv hissəsini, yəni kapital və ötənilər hissəni hazırlamağa. Burada kapital hissəni artıq bayaqlar hazırlamışdıq. Əgər xatırlayırıqsa, bizim zamanlama kapitalımız kapitalı dəyişiklər haqqında hesabatının yekununda 200 idi və bölüşdürməmiş mənfəətimiz isə kapitalı dəyişiklər haqqında hesabatın yekununda 400-ə bərabər olmuşdur. Və beləliklə həmin o 400 rəqəmini yazdım. Və kapitalın cəmi, yəni cəmi kapital isə 200-də, yəni 400 eləyəcəkdir, 600. O beləliklə biz kapital hissəsini hazırlamış olduq. İndi isə balansın öhdəliklər hissəsinin doldurulmasına baxaq. Öhdəliklər də aktivlər kimi iki bölmədən ibarətdir. Uzun müddətli və qısa müddətli öhdəliklər. Uzun müddətli öhdəliklər 400-dən başlayan hesablardırsa, qısa müddətli öhdəliklər isə 500-dən başlayanlardır. Gördüyümüz kimi 400-dən başlayan yoxdur. Uzun müddətli öhdəliklər tərif bu şəkildədir. Bir ildən çox müddətlə ödənilməsi gözlənilən öhdəliklər uzun müddətli, bir ilə qədər ödənilməsi gözlənilən öhdəliklər isə qısa müddətli öhdəliklərdir. İndi isə başlayaq uzun müddətli öhdəlikləri yazmağa. Uzun müddətli öhdəliklər bizdə 40 ilə başlayan, 400 ilə başlayanlardırsa, gördüyünüz kimi orada olmadığım üçün birbaşa mən bunun qabağına 0 yazıram. Qısa müddətli öhdəliklərə gəldikdə isə qısa müddətli öhdəliklər. Burada gördüyünüz kimi 531 və 533 nömrəli hesablarda məbləğ var. İkisinin cəmi 800 eləyir. Bunlar balansda 53 nömrəli bölmədə əks etdirilir. Və 53 nömrəli bölmənin adı qısa müddətli kreditor borclarıdır. Qısa müddətli kreditor borcları və cəmi 500 və 300 eləyir 800 manat. Və beləliklə cəmi qısa müddətli öhdəliklərimizlə yenə də 800 eləyəcək və cəmi öhdəliklər isə cəmi uzun müddətli ilə qısa müddətli cəmi isə eləyəcəkdir. Cəmi öhdəliklər təbii ki yenə də 800 eləyəcəkdir. Burada kapitalın bölmələrini yazmağı unutduq. Kapitalın bölməsi, nizamlama kapitalının bölməsi olacaq 30-cu bölmə. Bölüşdürməmiş mənfəətin isə bölməsi olacaqdır 34-cü bölmə. Və beləliklə cəmi kapital və cəmi öhdəlikləri toplayaq. Gördüyünüz kimi cəmi kapital bizdə 600 idi, cəmi öhdəliklər isə 800. Və cəmi kapital və öhdəliklər ikisi bir yerdə 608 əlbəttə eləyəcək 1400. Yəni cəmi passivlərimiz də 1400-ə bərabərdir. O beləliklə balansın deməli passivlər hissəsini də biz hazırlamış olduq. Və bununla da biz 3 hesabatı yekunlaşdırdıq. Və sonda qeyd edək ki, əgər sınaq balansının maliyyə hesabatlarına və beynəlxalq məsbatına digər mövzuları daha dərindən öyrənmək istəyirsinizsə, sizə beynəlxalq pusot və hesabatına giriş kitabının ikinci nəşrini tövsiyə edərdik. Bütün satış mağazalarında sizə münasib qiymətə vardır və İnşallah növbəti video dərslərdə görüşənə qədər təşəkkür edirik. Sağ olun.